İki sənətkar, iki gözəl aktrisamızın arasını vurmaq istədilər. Şayələr yayıb, Firəngiz və Mələkə dostluğunu pozmaq niyyətinə düşdülər. Belə şeylər bizə vız gəlir, canım gözüm. Dız bir milçək də uçdu getdi. O insan özü boş adamdır da, boş adamdır. Bu oturub öz işi ilə, sənəti ilə məşğul olsun. Öz işi ilə məşğul olsa, daha da gözəl Allah ona hər şeyi bəxş eləyəcək. Ətlə dırnağın arasına girən tez məhv olub çıxardı. O, onlar otururlar ki, ay fikirləşirlər ki, neyəyək, öz günləri yaddan çıxıb, öz evləri, öz həyatları yaddan çıxıb. Gözü götürməyənlərin fitnə fəsadlarından tez xəbər tutan sənət aləminin iki ulduzu kameramız qarşısına bərabər keçib gözdağı verdilər. Yəni bu illər ərzində 27 ildir ki, heç bir vaxt olmayıb ki, biz bir-birimizə küsülü qalmamışıq. Bir gün olsun ki, inciməmişik. Yəni Allah bilir bizim ürəyimizi, biz özümüz bilirik. Bir-birimizə münasibətimiz çox yaxşıdır. Kimin ürəyindənsə elə keçir, deyir, hərə öz baxışı ilə baxır da həyata. Kimin ürəyini necədirsə o insanları elə görür. Allah hər kəsin ürəyinə görə verir. Teatr səhnəsinin kraliçası Mələkə Əsədova, adı və özü brend olan aktrisamız Firəngiz Mütəllibova deyir ki, bizim belə bilməyəcəyimiz heç nə yoxdur. Niyə görə sevməyək bir-birimizi? Şükür Allaha, Firəngiz xanımı bütün respublika sevir və istedadı göz qarşısında. Məni də, yəni ki, nə qədər insanlar sevir. Əgər bizim bir-birimizdən, yəni ki, elə bir-birimizi qısqanacaq bir şey yoxdur. Deyim ki, bir tamaşada nəsə dublör olmuşuq, birimiz nəsə bir nəyinsə üstündə mübahisə eləmişik və yaxud nəyimsə şərik düşüb, nəsə olub həyatında. Mənim Mələkə ilə heç vaxt heç nəyim, yəni belə deyim ki, qalma-qal cəhətdən heç vaxt. Elə biz ikimiz də qalma-qaldan uzaq insanlarıq, biz qalma-qal olan yer, çünki bizim ehtiyacımız yoxdur ona. Heç istəmirik bizim haqqımızda nəsə yazsınlar ki, ay gündür, bizə gündəm lazımdır öyrək, biz aktrisayıq, xalq artistiyik. Bir çox böyük obrazlar yaradan aktrisalarıq. Sakin, demin də bir saat başlayacaq dalaşmadı, deyə o, məndən balacadır, mən nə desəm, mən qulasmalı. Deməli, mən bir şey demək istəyirəm ki, bu insanlar bilsinlər ki, onlar gəldi, gedərdi. Amma biz Azərbaycan ensiklopediyasına artıq adımızı yazdırmış Azərbaycanın xalq artistləriyik. Bu dəfə bəzi şov-biznis nümayəndələrinin ara vurmaq planları suya düşdü. Firadan mən heç vaxtı özümə qarşı həmşə görmüşəm. Yox, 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 heç bir vaxt. Həmşə şad gündü danışarıq. Yəni, yenə də deyirəm, bizim aramızda... Təkmərim yox, heç bir insanın xeyrindən, şərindən qalmır. Heç kimin arxasınca danışmır, heç kimə paxıllıq eləmir. Çünki Allaha qurban olum, onun içində Allah var, mənim də içimdə Allah var. Teatr sənəti çox çətin sənətdir, teatr aktyorları fədakardırlar, teatr sənətinə doğrudan azdır. Barmaqla sayılası insanlar qalır da ona görə onların qədrin bilmək lazımdır. Səhnədə saysız-hesabsız, yaddaşlara həkk olunan obrazlar yaradan iki sənətkar qalma-qallı olaylarla gündəmə gəlməyə qətiyyən yox deyirlər. Çoxsu var ki, misal üçün, papirə heç institutu qutarmayıblar, amma onlar qalıcı deyil. Sənət elə bir şeydir ki, teatr sənəti, bu canlı sənətdir. Nəyə qadirsən, 3 saat səhnədə özünü göstərmək lazımdır. Ay, efirdə ola bilər, gündəmdə 3 gün oldu, 5 gün oldu, elə cinayətkar da bir də görürsən, gündəmdə 2-3 gün qala bilir. Bizi qoy obrazlı, məni jalə kimi, əfsanə kimi tanısınlar. Bunu günlar kimi qoy tanısınlar, aktrisa obrazları ilə yadda qalmalıdır. Yəni, bizi istəmirik, bizim haqqımızda biz istəmirik, gündəmdə rollarımızla qalaq. Bizim haqqımızda dedikodu istəyir. Sənət yenilikləri ilə, hə, belə. Sənət yenilikləri ilə qalaq. Firəngiz Mütəllimova və Mələkə Əsədvanı görmüşkən, yaradıcılıq planlarını da soruşuruq. Sən demə, iki peşəkar aktrisanın bərabər tarixi ekran işində çəkilməyi arzuları da var. Mənim arzumdur tarixi bir serial olsun.
Baxırsınız, məsələn, görürsünüz Türkiyədə serial çəkilir, 40 min ölkə onu alır, baxır. Bizim seriallar gedəndə heç Türkiyənin filmlərinə biz baxmaq istəmirdik seriallarına. Çox belə yadımıza gəlir də, yəni yad qızına baxanda hansınız döndərib baxırdınız, itkin gəlinə baxanda hansınız Türk serialına baxırdınız. İndi şükür Allah Türkiyə serialları Braziliya seriallarına keçib. Bizimki də indi yeni başlamışıq bir 5-6 ildir. Azərbaycanın gözəl kəlağaylarından ataq başımıza, geyimlərimiz var ki, o qədər gözəl klassik. Elə Ordu Badinin qılınc və qələm pisdir. Gör onu necə serial edir. Elə Aydın, nə qədər gözəl əsərlər var, nə qədər. Mən istəyərəm ki, mənim çəkildiyim əgər serialda daha çox bax istedadlı aktyor, aktrisalarımız var. Amma çox daha çox deyil də, çox deyil, barmağınandır. Elə bir filmdə götürsə necə ola bilər, reyting necə toplamaya bilər ki, filmdə Frəngiz, Məlikə, başqa aktyorlarımız, Nurəddin, teatrın aktyorları çəkilirsə, necə o film uğur qazana bilməz, o da istedadlı, mən də istedadlı. Yəni bir-birinə, mən deyirəm, həmişə mən istəmişəm, mənim tərəf müqabilim, məndən də istedadlı olsun. Birisa kimi o mənə daha yaxşı duyur axı, mən nə istəyirəm. Baxışından bilir, tərəf müqabili kimi. Hiss eləmək qabiliyyəti var, teatrda, səhnədə də bir-birimizi daha çox başa çürür. Ümid edirik ki, yaratdığınız möhtəşəm obrazların sırasına tezliklə arzu etdiyiniz daha bir obraz əlavə olunar.